Bura gələndən 2 il sonra bu dəyişim başladı. Yəni mən bura gələndə ilk hardasa il yarımı yenə də cəmiyyətdə qız kimi yaşamağa çalışmışdım. Düşünürəm ki, Azərbaycanda olsaydım bu çox çətin olardı. Yəni bunu başa düşmək, birdən-birə anlamaq ki, nəyə görə özünü bu qədər narahat hiss edirsən və bunu düzəltmək üçün nə etməlisən. Bu əgər Azərbaycanda baş versəydi, mən bilmirəm nə edəcəkdim. Çünki resurslar yoxdur orada. Aydındır. Gəlin Amerikadakı həyatınızdan biraz danışaq. Ümumiyyətlə, bax, nə işlə məşğul olursunuz orada? Təhsil alırsınız hal-hazırda. Eyni zamanda həm də çalışırsınızmı? Ümumiyyətlə, Amerikada həyatınız necə keçir? Amerikada təhsil alıram hələ də.